Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan İsrailin bölgədəki yuvasına, bölgənin ikinci İsrailinə çevrilib. Axar az xəbər verir ki, bunu Parsabad şəhərinin Cümə imamı Ələkbər Baqiri Binabi deyib. Azərbaycan hakimiyyətinə qarşı təhqir və təhdidlər səsləndirən din xadimi rəsmi Bakının İsrailə dəstək verdiyini deyib, buna görə vətəndaşları ixtişaş və təxribata çağırıb. Binabi Azərbaycan hüquq mühafizə orqanlarının həbs etdiyi İrana bağlı qüvvələri ölkədə İslam və əxlaqi dəyərlərin mühafizəçiləri adlandırıb. Azərbaycan şiələri qeyrət göstərib və bu vəziyyəti dəyişməlidirlər. Ümid edirik ki, Talih Yusifov və başqa şəhidlərin qanları nəticə verəcək və tezliklə bu şiə yurdu azad olacaq. Xatırladaq ki, terrorçu fəaliyyətinə görə beynəlxalq axtarışda olan Talih Yusifov Suriyada Sepahın nəzdində qanunsuz silahlı qruplaşma tərkibində döyüşüb. O, Suriyadan Rusiyaya gedib, 2022-ci ildə isə Azərbaycan Respublikasına ekstradisiya edilib. Yusifov Qari ilin aprelin 22-də İran və Suriyada olduğu zamanlar davamlı istifadə etdiyi narkotik maddələrin fəsadlarından irəli gələn xəstəlik səbəbindən həbsxanada ölüb.